Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin İdman Təlim Şöbəsinin rəisi, polis polkovnik leytinantı Eduard Məmmədov, onun tələbələri, eləcə də Azərbaycan Kickboxing Federasiyası VAKO versiyası üzrə dünya çempionatını parlaq nəticə ilə başa vurub. Onlar Portuqaliyanın Albufeira şəhərində keçirilən yarışı 6-sı qızıl, 1-i gümüş və 6-sı bürünc olmaqla ümumən 13 medalla tamamlayıblar. 63 kilogram çəki dərəcəsində yer alan Eduard Məmmədov, Kick Light və Light Contact versiyalarında bütün rəqiblərinə qalib gələrək 2 qızıl medal kazanıb. Onun tələbələrindən Ağ Canavar ləqəbli Amin Quliyev də turnirdə qızıl medala yiyələnib. Low kick versiyasında 60 kilogram çəkidə çıxış edən Amin 18 yaşında böyüklər arasında dünya çempionu olub. İlk qızıl. Eyni uğura low kick versiyasında 54 kilogram çəkidə qüvvəsini sınayan Elvin Məmmədov da imza atıb. Tyson ləqəbli idmançı 17 yaşında böyüklər arasında dünya çempionu olub. Eduard Məmmədovun daha bir tələbəsi Fərid Ağamoğlanov isə bürünc medalın sahibi olub. Eduard Məmmədov bu uğur münasibəti ilə Federasiyanın baş məşqçisi Elşən Abdulrəhmanova və məşqçi Telman Məhərrəmova, eləcə də vitse-prezident Ramal Aslanova təşəkkürünü bildirib. Bundan başqa Eduard Məmmədov Milli Məclis sədrinin müavini, Azərbaycan Kickboxing Federasiyasının fəxri prezidenti Adil Əliyevə və Azərbaycan Kickboxing Federasiyasının prezidenti Orxan Əliyevə də təşəkkür edib. Bu uğur münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edən Eduard Məmmədov qələbələrini şəhidlərimizə həsr edib.